Yasamal rayon məhkəməsində Qarabağda döyüşən Livanlı muzlu terrorçu Eulcekcan Viken Abrahamın cinayət işi üzrə məhkəmə iclası başa çatıb. Hakim Elbəy Allahverdiyevin sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxsə hökm oxunub. Məhkəmənin hökmü ilə Abraham 20 il müddətini azadlıqda məhrum edilib. Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 66.3-cü maddəsinin tələblərinə əsasən təyin olunmuş cəzaları qismən toplamaq yoluyla Eulcekcan Viken Abrahamovla qəti olaraq 20 il müddətini azadlıqda məhrum etmə cəzası təyin edilsin. Cəzasının ilk 5 ilini həbsxanada, digər hissəsini ciddi rejimli cəzaçəkmə müəssisəsində çəksin. Cəzaçəkməsinin başlanğıcı 10 noyabr 2020-ci il tarixdən hesablansın. Barəsində seçilmiş həbs növündə qəti imkan tədbiri hökm qanunu qüvvəsində nəzərdə tutulur. Ekspertiza tədqiqatının keçirilməsi ilə əlaqəli təşkil edən 645 maddə 5 qəbul məbləğdir bu. Təqsirləndə şəxsi Eulcekcan Viken Abrahamovla tutularaq məhkəmə ekspertiza mərkəzinin nəzarətində keçirilsin. Qeyd edək ki, Livan Respublikasının vətəndaşı Abraham və qeyrilərinin maddi mükafat müqabilində muzlu kimi mütəşəkkil dəstə halında birləşib, Ermənistan Silahlı Qüvvələrinin tərkibində Azərbaycan Respublikasının vətəndaşlarına qarşı terrorçuluq fəaliyyətlərində iştirak etmələri faktları əsasında Azərbaycanın Dövlət Təhlükəsizliyi Xidmətinin İstintaq Baş İdarəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə başlanan cinayət işi üzrə istintaq yekunlaşıb. İstintaqdan məlum olub ki, 1979-cu il təvəllüdlü Livan vətəndaşı Beyrut şəhər sakini Abraham 2020-ci il sentyabrın 29-unda Livan Respublikasının vətəndaşı Hovak Kikiyanın ilkin olaraq 2500 Amerika Birləşmiş Ştatları dolları məbləğində maddi mükafat müqabilində muzlu kimi Azərbaycanın işğal altında olmuş ərazilərində hərbi əməliyyatlarda iştirak etmək təklifini qəbul edib, bu məqsədlə həmin gün digər şəxslərlə mütəşəkkil dəstə halında qəsdən Ermənistan ərazisindən Azərbaycanın mühafizə olunan dövlət sərhədlərini nəzarət buraxılış məntəqələrindən kənarda keçib, digər muzluların da olduğu ərazilərə gəlib. Azərbaycanın qanunvericiliyi ilə nəzərdə tutulmayan silahlı birləşmələrin tərkibində qanunsuz olaraq əldə etdikləri odlu silahdan, döyüş sursatlarından və komplekt hissələrdən istifadə etməklə Azərbaycan vətəndaşlarına və ordusuna qarşı terrorçuluq fəaliyyətində iştirak ediblər. Törətdiyi cinayət əməlinə görə Abraham, muzlunun hərbi münaqişədə və ya hərbi əməliyyatlarda iştirakı, terrorçuluq, qabaqçadan əlbir olan bir qrup şəxs, mütəşəkkil dəstə və ya cinayətkar birlik, Azərbaycanın dövlət sərhəddinin qanunsuz olaraq keçmə və digər maddələrdə nəzərdə tutulan cinayətlərdə ittiham elan edilərək barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib.